Şairi Məhəmməd Füzulinin adını daşıyan Füzuli rayonundan salamlayırıq sizləri. Vaxtilə tarixi mədəni abidələrlə zəngin olan, işğal dövründə ermənlilərin darmadağın etdiyi, bu gün isə Azərbaycan dövlətinin bərpa və abad etməyə çalışdığı Füzulidir. Karoş-Karoş Azad etdiyi Füzuli də yol boyu erməni vandalizmi qəbarıq şəkildə diqqəti cəlb edir. Uzun illər təmas xəttində olan bu ərazilərdə dəfələrlə erməni təxribatı baş verib. Dincə əhalimiz hədəf alınıb. Füzuli işğala məruz qaldığı 27 il ərzində xarabalığa çevrilib. Daşdaş üstə qalmayıb. Füzuli 44 günlük vətən müharibəsində ən ağır döyüşlərin getdiyi yerlərdən bir olub. varsa, vətəndir. Vətən müharibəsinin ilk şəhidləri məhz bu yerdə, Füzuli rayonunun Qarxanbəyli kəndi arasında canlarından keçiblər. Ötəlin anım günündə Dövlət başçısı Prezident İlham Əliyev burada çəkilərin xatirəsinə abidənin açılışını edib. Allah bütün şəhidlərimizə rəhmət eləsin. riyaltında Füzuli şəhərində Azərbaycanın qürurşəli bayrağı qaldırıldı. Qarabağ Azərbaycandır. Füzuli şəhəri və ətraf kəndlər Vətən müharibəsinin 21-ci günü 2020-ci il oktyabrın 17-sində Erməni işğalından azad edildi. Ali Baş Komandan Cənal Qurbanlıyevin də qeyd etdiyi kimi Azərbaycan əskəri Füzulidə bayraq taxmağa bir salamat bina belə taxmamışdı. Füzuli şəhəri şəxslərdən azad edilib. Füzuli şəhərində Azərbaycan bayrağı qaldırılıb. Biz Füzuliyə qayıtmış. Ancaq indi yol boyunca dağılmış kətləri və dağılmış vəziyyətdə Füzuli şəhərini görəndə adamın ürəyi ağlayır. Nə günə salıblar vəhşilər bizim şəhərimizi. Füzulidə bir dənə də bina tapılmadı ki, ora Azərbaycan bayrağı ucaldılsın bütün dünya görməlidir. İlməli vəhşiliyi nə deməkdir? Və bütün dünyaya biz bunu göstərəcəyik. Təkçi füzülü yox. Ağdam şəhərinə gündədir. Başqa şəhərlər sanki bir vəhşi qəbələ keçib bu torpaqlarda. Hər şeyi dağıdıp, talan edib, bizim mədəni, tarixi, dini işimizi silmək istəyib. Ancaq istədiyinə nail ola bilməyib. Çünki biz gəlməli idik, qayıdmalı idik, gəlmişik və qayıdmışıq. Düşmanı qovmuşuq torpaqlarımızdan. Azərbaycan dövlət bayrağını ucaltmışıq. İlkin adı Qarabulaq olan rayon Məhəmməd Füzuli'nin anadan olmasının 400 illiyi şərəfinə Füzuli adlandırılıb. Ərazisindəki Qara Köpək təpədə, Qarabulaq kurğanlarında, Günəş təpədə Quruçay sahillərində və digər yerlərdə müxtəlif dövrlərdə tədqiqatlar aparılıb. Azərbaycan xalqının qədim köklərə sahib olduğu sübut edilib. 1968-ci ildə aşkar olunmuş azxantrop adamının alt az çənəsini sümükləri Füzuli rayonu yaxınlığında yerləşən Azıx mağarasında tapılıb. Yarımşaq divarlar Uçurumunmuş bir növrəsindən balaca ağaclar, kollar boylanan xaraba evlər. Bu gün Füzulinin sağ tərəfində gördüklərimiz bunlardır. Sol tərəfində isə artıq yüksək sürətlə quruculuq işləri aparılır. Və biz bunları həm də Davud müəllimlə birgə izləyirik. Davud müəllim, Füzuli sakinidir. Füzulinin ən gözəl günlərində onun inkişafında zəhmətə olan şəxslərdəndir. Davud müəllim, Füzulinin dünəni və bu günü. Gəlin bir balaca müqayisə aparaq. Füzuli belə bir şəhər deyil də. Füzuli çox abad, gözəl, yaşıllığın içində olan bir şəhərdir. Erməli vandallar bizim şəhərimizi demək olar ki, kökündən dağıdıblar. Füzuli bir hissəsi ara yeridir, bir hissəsi dağ yeridir. Sizə deyim ki, Füzulinin 5 kilometr, 6 kilometr çıxanda orayla Füzuli şəhərinin 93-cü ili deyirəm. 6-7 dərəcə temperatura fərq eləyir. Bizulə ilə bir gözəl təbiətə malikdir şəhər idi. İndi vandallar bu şəhəri yer üzündən siliblər. Mən hesab eləyirdim ki, bu gün şəhərə girəndə burada qoyub getdiyim yaşımı tapacam burada. Amma bu uçulmuş, dağılmış yerlər o qədər, bizim deyim ki, məni qarıxdırıb heç nə yaşı, heç evimin yerini tapa bilmirəm. Biz yol boyu gəldikcə mən əkin sahələrinə bir kənd təsərrüfat mütəxəssisi olduğum üçün fikir verirdim. Bu vandallar bizim əkin sahəsini də pis vəziyyətə salıblar. Yəni üzüm bağlarına baxırsan, üzüm bağı 1 il əmələ gələn bir bağdır. Üzüm bağı 3 il, 4 ildən sonra məhsula yetişən bir bağdır. Elə günlərə qoyuqlar ki, heç o bağlardan əsər əlamət qalmıvir də. Hansı ki, mənim yaxşı yadımdadır ki, 91-ci ildə Füzuli rayonu 112 min ton dövlətə üzüm yığdı verdi. O vaxt bizim dövlətin planın elə 20 faizini tək Füzuli rayonu yerirdi. İndi Füzulinin elə abad başlayıblar ki, mən hesab eləyirəm ki, Füzuli gələcəkdə analoqu olmayan bir şəhər olacaq, Allahın köməyi ilə. Mən bu şəhərdə doğulmuşam. Bu şəhərdə böyümüşəm, təhsil almışam. Və bu gün bü növrəsini belə tapa bilmədiyimiz evimizdə əslində hər əşyanın harda olduğu yaddımdadır. Amma bütün bir şəhərdə bu gün tanış detal belə tapa bilmirəm budur Erməni vandalizmi. Bəs Köhnə Füzuli necə idi? Köhnə Füzuli bugünkü Füzuldan nə ilə fərqlənirdi? Bax, biz ə, həmin günləri mənim tarix müəlliməm Almaz xanıma xatırlayacağıq. Çox qürurlyam ki, bu gün sizin qarşınızda müsahibə verirəm sənə, şagidimdən fərqlədirəm. Mən də Füzuldə anadan olmuşam. Bu şəhərdə böyümüşəm, instruktarmışam, sonra da ə, öz işimi bu şəhərdə davam etdirmişəm. Çox təəssüflü ilə bildirmək istəyirəm ki, biz birinci dəfə Füzuli alanda bu əraziyə gələndə, mən Füzuldən çıxanda mənim 40 yaşım var idi. Artıq mən indi Füzuldə olan vaxtı 60-dan yuxarıdır yaşım. Burda qalan binalara nisbətən deyilir ki, burada bu bina var idi, burada bu var idi, orada bu ev var idi və beləliklə bizim strukturumuzu tamamilə Ermənistan darmadağın edir və lap tərəfin başında görürsüz o bizim Elqəbir sanlığıdır. Ordan da bir əsər əlaməti yoxdur. Sol tərəfdə mənim ailəmin yaşadığı evdir. Ordan da bir əsər əlaməti yoxdur. Heç bir məni buranı xatırladan bir şey qalmayıb ki, mən deyim ki, bura Füzuli bucağıdır. Vaxtilə Füzuli Respublikanın ən qabaqçı rayonlarından biri olur. Və bütün dövlət planlarını artıqlaması ilə yerinə yetirən bir rayon olur həm gözdərliyi ilə, həm e, səhiyyəsi ilə, təsiri ilə, mədəniyyəti ilə bütün sahələdə həmişə qabaqcıl rayonlardan biri olur. Təhsil sahəsində olduğum üçün bunu xatırlatmaq istəyirəm ki, təkcə Füzuli'nin özündə, rayonun özündə beş orta ümumtəhsil məktəbi, 2-8 illik məktəb, bir internat məktəbi, bir incəsənət pehməirli gimnaziya var. Görün nə qədər təhsil hələ təkcə mən təhsil sahəsindədir. Eləcə də səhiyyə sahəsindədir. Eləcə də hansı sahəni desək. Amma indi gördüyümüz kimi bunlarda heç bir əser əlaməti yoxdur. Bərpa işləri zamanı dağıdılan binaların bəziləri olduğu kimi saxlanılacaq. Bu yolun sağ və sol tərəflərində dağıdılan mədəniyyətlər və bu gün yenidən bərpa edilən mədəniyyətlər. Yəni Ermənistanın həyata keçirdiyi 27 lərzəm də siyasət və Azərbaycanın həyata keçirdiyi və fərq bir daha ortada olacaq. Son olaraq da bir şey soruşmaq istədim. Siz həm də tarixçisiniz. Ölülərin sümüklərindən, dilsiz abidələrin o daş bədənlərindən, ağaclardan, otlardan belə intiqam alan başqa bir vandallıq tarixdə olub? Tarixdə heç vaxt belə bir vandallıq olub? Hətta ləp geridə qalmış qəbilələrdə də bu vandallıq olub. Bunlar məyin qısasını alır, kimin qısasını alır? Canlıdan alar də insan qısasını. Burada balkonunda oturub qəşəng çay içəcəyik. Bu gələn-gedən gözəl yollara baxacağıq. Əvvəlkindən də gözəl bir fəzuli yaranacaq və burada biz yenə şən, firavan yaşayacağıq, uşaqların səsi eşidiləcək, musiqi səsi eşidiləcək və beləcə biz həyatımıza davam edəcəyik. Biz onun Qarğabazar kəndində bir neçə tarix abidə yerləşirdi. Onlardan biri də Qarğabazar kervansarasıdır. Bu abidə 1683-cü ildə inşa edilib. Erməni işğalından sonra kervansaradan tövlə kimi istifadə edilib. Qarğabazar kəndində yerləşən Şah Abbas kervansarası Respublikaya əhəmiyyətli tarix abidəsidir. 1993-cü ilə qədər yararlı vəziyyətdə olub. Vardanı görmək üçün vaxt ilə Füzuliya çoxu turistlər gəliblər. Kərvansaradan yuxarıda, qayanın üstündə yerləşən məscid el arasında Şah Abbas məscidi kimi tanınıb. 1683-84-cü illərdə tikilən bu ibadət ocağının adı elmi ədəbiyyatlarda Hacı Qiasəddin məscidi kimi qeyd edilir. Qarağaçdakı bir çox digər məscidlərimiz kimi bu tarix abidə də işğal dövründə ermənlər tərəfindən tövlə kimi istifadə edilib. Beydəni kəndində yerləşən bu məscid Qarabağda mövcud olan əksər dini abidələr kimi dağıdılıb təhqir edildi. Ümumiyyətlə Ermənistanın işğal nəticəsində Qarabağda mövcud olan onlarla dini abidədən məsciddən yalnız bir neçəsi sağlamat qalıb. Bölünük kimi ərazidə kifayət qədər əkinçilik məhdarlığı üçün geniş torpaq sahələri olsa da, ermənilər məqsədlə şəkildə məscidlərdən istifadə ediblər. Zürlədə vaxtilə uzun illər ərzində Araz qəzeti çap olunurdu. Araz qəzeti bölgənin əsas media orqanı sayılırdı. Qəzətin yerləşdiyi redaksiya binası özü də tarix abidəsi idi. Bu gün həmin binanın sadəcə ön divarı qalır. Şəhər dramalı kəndində böyümüşəm. Zürləyə Araz qəzetinin surağı ilə gəlmişəm. Və gəlib dayandığım məkan da bu binanın içidir. Bu da bizim möhtəşəm Araz qəzetinin redaksiyasıdır. Bu redaksiyada rəhmətlik Məcnun Namazaliyev baş redaktor idi. Sizə deyim ki, Azərbaycanın ən böyük jurnalistikasında böyük xidməti ola. İndi bölgənin ən əsas nəşr orqanı idi və çox möhtəşəm jurnalistlərmiş. Yəni adını sizə deyim, ki, Azərbaycan jurnalistikasında tərifatçıların təkrar-təkrar rəssi gələcək adlar. Məsələn, Çavur Üşrəmo, Kəram Hətəmov. Ruhuşad olsun. Mahmud Qarja, Vaqt Məlmətkiyev, Qaçay Mehrəlizadə. Bunlar Azərbaycan jurnalistikasında külük çalmış insanlar idi. Bura təhsil idarəsi idi. İndi işə görüşür hansı bir vəziyyətdədir. Bəfələrlə xarici jurnalistlərlə danışganmışıq və onların hamısını təntitməyə çalışmışam. Belə bu gün burda Qədeqorbud filmindəki o Danışan Lal Başları xatırladan səhnə əslində Füzulinin ən canlı, ən e, belə deyim, qaynar həyatının olduğu bir küçə olub. Rayonun ən mərkəzi küçələrindən biri idi. Son illərdə tikilmiş böyük bir mədəniyyət evi var idi. Füzuli teatrı da o dövr üçün, yəni ən gelişmiş, ən üzdə olan teatrlardan biri idi. Bax bu yerlərin şağıl şolu bir zamanlar hərbi şəraitlə binaların doluydu. Belə işğaldan azad olunan ərazilərimizdə ən böyük mənialardan biri, ən böyük çətinliklərdən biri həm də azad olmuş ərazilərimizin gemiş şəkildə binalanması idi ki, bu da ilk dövrlərdə mülki şəxslərimdə elə hərbiçilərimizin də tez-tez binaya düşüb fəlakə yolmasına nəticələnirdi. Amma bu gün biz bu ərazilərdə azad şəkildə, rahat şəkildə addımlaya bilirik. Addımlayan bilir ki, o yerlər ki, təmizlənibdir. Azərbaycan insanı üçün bu təhlükəsizlik Hər şeydən önəmlidir. Vacib. Bura Məhəmməd Füzuli adına parkdır. Bu isə dram teatrı oğlu, elə bilmirsiniz. Bəli, bu da mədəniyyət evi idi. Onun qarşısında da klub var idi. Buranın özü bax bu məkanın özü. Yəni müharibənin nə qədər dəhşətli, müharibənin nə qədər acı olduğunu nişanə verir. Burada Məhəmməd Füzuli'n möhtəşəm bir heykəli var heykələ əl qaldırmaq. Məhəmməd Füzuliyə əl qaldırmaq. Bax, müharibənin fəlakəti bu deməkdir. Məhəmməd Füzulimizin ruhu şad olsun, həm də arxayın olsun ki, çox yaxın zamanda buralar hamısı gül-çiçək olacaq, ağardlaşacaq və Füzuli insanları da artıq öz yurduna, yuvasına qayıdacaq. Ermənlərin darmadağın etdiyi yaşayış məntəqələri dirçəlir. Minalardan təmizlənir, yollar çəkilir, tikinti və abadlıq işləri aparılır. Qətl edilən rayonlarımız yenidən doğulur. Azərbaycan Respublikasında iqtisadi rayonların yeni bölgüsü haqqında Azərbaycan Respublikası Prezidentinin fərmanı ilə Qarabağ iqtisadi rayonunda daxil olan işğalın azad edilmiş ərazilərində, Şuşa rayonu istisna olmaqla, Azərbaycan Respublikası Prezidentinin xüsusi nümayəndəliyi fəaliyyət göstərir. Nəmayədilin baş məsləhçisi Eldar Seyidov Füzuli rayonundakı tikinti və Bərperland bədəli isə haqqında bunu danışdı. Keçmişi unutmuruq. Bu gün isə sözün əsl mənasında Füzulinin sabahı qurulur. Eldar müəllim, bəs gələcəyin Füzulisi necə olacaq? Müzaffər Əli baş komandanın rəhbərliyi ilə qəşəddətli ordumuz 44 gün davam edən vətən müharibəsinin nəticəsində torpaqları işğaldan azad etdi və hazırda biz quruculuq dövrünü yaşayırıq. Bu gün azad olunmuş ərazilər geniş tikinti meydançasına xatırladır. Tarixi zəfərdən sonra bərpa işləri dayanmadan sürətlə davam etdirilir. Hələ hazırda şəhərdə baz infrastruktur layihələri parallel olaraq icra olunmaqdadır. Məktəbin və 6 binadan ibarət yaşayış massivinin tikintisi sürətlə davam etdirilir. 180 çarxlı xəstəxana və 800-ə yaxın yerlik peşəli çəsi layihələndirilir göndərilən çay, su anbarları təmir olunur. O cümlədən böyük qaydışıqə dair birinci dövlət proqramına əsasən yaşayış massivləri və kəfələrin tikintisi nəzərdə tutulub. İnşa olunan bina Qurbanqızı adına uşaq yaradıcılıq mərkəzinin binasıdır. Bu mərkəz Qazaxstan Respublikası tərəfindən ölkəmizə ianədir. Layihə əsasən incəsənət məktəbi Füzuli şəhərində ümumi sahəsi 1.5 hektar ərazidə yerləşəcək. Tikinti sahəsi 2708 kvadrat metr və 2 mərtəbədən ibarət olacaqdır. Bu mərkəzdə ümumi olaraq 600 nəfər şagird təhsil ala biləcək və bunun üçün bütün lazımi şərait yaradılacaqdır. Burada şagirdlər üçün xanəndəlik sənəti, xalçaçılıq Heykəl təraşlıq və zərgərlik sənətləri, musiqi və rəssamlıq dərsləri, həmçinin qrafik dizayn təlimləri planlaşdırılır. Burada uşaqların yaradıcılığını üzə çıxartmaq və inkişaf ettirmək üçün hər cür şərait olacaq. Həmçinin qeyd etmək istərdim ki, Füzuli'də Özbəkistan Respublikası tərəfindən ölkəmizə iyana edilən 960 şagirdlik məktəb inşa olunur. Hər iki layihənin tamamlanması bu ilin sonuna nəzərdə tutulub. Canaq prezidentin göstərişinə əsasən Azad olunmuş şəhərlərdə işğal və zəfər muzey kompleksləri yaradılacaqdır. Füzlüdə 5 hektarlıq ərazini əhatə edən bu cür memorial kompleks Zəfər muzeyi şəhərin tarixi mərkəzində yerləşdiriləcəkdir. Gördüyünüz bu dağıdılmış binalar olduğu kimi qorunacaqdır və konservasiya olunacaqdır. Burada hər bir daş tarixin yaddaşını yaşadan daşlardır. Kompleks ərazisi təmizlənib abaddlaşdırılacaq və yaşıllaşdırılacaqdır. Xüsusi marşrutu əhatə edən piyadalar üçün səkilər salınacaqdır. Zəfər muzeyi 6 əsas zaldan ibarət olacaq. Hər zal bir mövzuya həsr olunacaq. Şəhərin ən yüksək nöqtəsində isə bayraq meydanı salınacaq və şanlı bayrağımız şəhərin hər bir tərəfindən görsənəcəkdir. 2 il öncə Füzuldə Beynəlxalq Hava Limanının açılış mərasimi oldu. Qarabağın hava qapısı adlandırılan bu liman ən müasir səviyyədə inşa edilib. Füzuli Beynəlxalq Hava Limanının açılışı 2021-ci il oktyobrun 26-sında olub. Ən müasir tələblərə cavab verən Beynəlxalq Hava Limanının qısa müddətdə və yüksək keyfiyyətlə şəxsi Azərbaycan dövlətinin güdrətini göstərməklə yanaşı, həm də işğaldan azad edilmiş rayonlarımızın fiziliklə bərpa olunacağı və ora yenidən həyatın qayıtmasının bariz nümunəsidir. Füzuli hava limanı bölgəyə səfər edənlərin rahatlığının təmin edilməsi, işğaldan azad olunmuş torpaqlarımızda aparılan quruculuq işlərinin daha da sürətlənməsinə töhfə verməklə yanaşı, nəinki Füzulini, ümumilikdə bölgənin sosial-iqtisadi inkişafında müstəsna rol oynayır. Füzuli Beyhax hava limanı Azərbaycan üçün yalnız iqtisadi əhəmiyyətə malik deyil. Həm də mühüm, hərbi üstünlüklər deməkdir. Ömrünü füzulünə azad görmədən başa vuran əzizlərim. Vətən torpağı uğrunda canından keçən şəhid bacı və qardaşlarım. Düşmənin qəbirdə belə rahat buraxmadığı, sümüklərindən də intiqam alınan soydaşlarım. Azad Qarabağ'ın səmasından boylanan ruhlarınız şad olsun. Füzuli, dünyaya göz açdığım, suyu ilə, havası ilə böyüdüyüm, hiskiləni qəlbimdə və ruhumda uzun illər gizlicə daşıdığım, yox edilən şəhərim. Sən axıdılan şəhid qanları, dəmir yumruqla yenidən var oldun. Sən yenə var olacaqsan. Sən yenidən abad olacaqsan.